Siz Türkiyədə Bosfor boğazında iki gün öncə Əfqan vətəndaşlarını daşıyan qayığın batmasına səbəbkar olanlardan ikisi saxlanılıb. Qəzada şübhəli bilinənlər artıq məhkəmə qarşısındadırlar. Türkiyə polisi Bosfor boğazında içərisində 43 nəfər olan qayığın batması ilə qədər 2 nəfəri saxlayıb. Qayığın qəza uğramasında şübhəli bilinən şəxslərin ifadəsi alındıqdan sonra onlar məhkəməyə təhvil verilib. 2 gün öncə İstanbulda sahildən 5,5 km aralıda Rumeli Mayaka adlanan hissədə qayıq qəza uğramışdı. Qeyri-legal yolla Əfqan vətəndaşlarını daşıyan qayığın batması nəticəsində 24 nəfər ölüb, 6 nəfər xilas edilib. İçin düşən 13 nəfərin axtarışları isə hələ də davam etdirilir.